Afer kansleri Angela Merkel bildirib ki, ev karantinə baxmayaraq video əlaqə ilə işləməyə davam edir. Qalanews.com saytı xəbər verir ki, Almaniya hökumətinin rəhbəri həmkarlarından ötürü darıxdığını deyib. O bu haqqda cümə axşamı Avropa Birliyi liderlərinin danışıqlarının nəticəsinə əsasən danışarkən bildirib. Qeyd edək ki, görüş video konfrans formatında keçirilib. Merkelin nitqini audio formatda Almaniya hökumətinin mətbuat xidməti yayımlayıb. Mənim xeyli işim var, video konfranslar və telefon əlaqələri, Merkel deyib. Kansler bildirib ki, o insanları xandan görmür və şəxsi əlaqəsi yoxdur. Merkelonu peyvənd edən həkimdə koronavirus aşkarlandıqdan sonra ev karantinə yollanıb. Afer kansləri artıq 2 dəfə koronavirus testindən keçib, hər iki testin nəticəsi mənfi olub.